Müğənni Nazim Faytonçu deyir ki, nə qədər şov biznesdə qalmaqaldan qaçmağa çalışsam da, bu mümkün deyil. Nazim iddia edir ki, onu bilərəkdən qalmaqala cəlb edirlər. Bunun da səbəbi kimi, yaxşı görünməyə çalışması deyil. Əksinə, sözün düzünü deməsidir. Nazim Pişiyari kimlərə etiraz etdi? Palaza bürünüb, elinə sürünə bilmirəm. Nazim niyə qəzəblənib? Bilsinlər ki, mən insan olaraq kimə. Pişiyari kimə nəyi sübut etmək istəyir? Kim olduğumu sübut eləməliyəm. Show News kamerasının önünə keçən müğənni Nazim Pişiyari adının tez-tez qalmaqallarda hallanmağının əsl səbəbini açıqladı. Nazim deyir ki, mən hər sözümdə haqlıyam. Haqlı olduğum üçün də başım hər zaman ağrıyır. Düz sözü, çünki bugünkü cəmiyyətdə bilirsiniz ki, qəbul etmirlər. Deyir, o palaza sürün, bürün elindən sürün söhbəti var. Əfsuslar olsun ki, mən bəzi vaxtlarda, hətta çox vaxtlarda palaza bürünüb elinə sürünə bilmirəm. Pişiyari insanlara özünü ispatlamaq üçün sözün əsl mənasında əziyyət çəkdiyini deyir. Mən özümə görə bir şəxsiyyətəm və mənim subyektiv fikirlərim var. Mən bu subyektiv fikirlərimlə paylaşmalıyam, bölüşməliyəm. Ən azından insanlara kim olduğumu sübut eləməliyəm, çatdırmalıyam. İnsanlar bilsinlər ki, mən insan olaraq kiməm. Yəni, müğənni olaraq tanıyırlar, rəğbət bəsləyirlər, sevirlər. Ona görə də mən xalqıma minnətdaram, təşəkkür edirəm. Amma bir insan olaraq da mən istəyirəm özümü hər zaman təsdiqləyim ki, insanlar bilsinlər ki, mən insan kimi, bir həyat yoldaşı kimi, bir ananın övladı kimi mən necə insanam. Yəni ki, bax, bu, ata kimi necə insanam, baba kimi necə babayam. Yəni, mənim tərbiyəm də, mənim təhsilim də, mənim mədəniyyətim də şükürlər olsun ki, illərdir ki, səhnədəyəm və insanların göz qabağındayım. Hələ bu harasıdır. Nazim deyir ki, nə qədər aqressiv olsam da, ürəyim pambıq kimi yumuşaq, qəlbim isə romantika ilə doludur. O mənim bürcümdən irəli gəlir, mən qız bürcümdənəm. Qız bürcü bilirsiniz ki, romantik olurlar, həzin olurlar, glamur olurlar. O yəqin ki, mənim bürcümdən irəli gəlir. Həm də oxuduğum mahnılarda da görürsünüz ki, romantik, duyğulu, belə duyğusal sözlər olur, musiqi olur. Ona görə də bax, belə, o öz əksini tapır. Ancaq faytonçu şov biznesdə bir neçə məşhurun... Onu belə bir ad verək də, şov biznesin ən romantik kişi müğənnisi Nazim Pişiyari. Yox, mən deməzdim ki, ən romantik kişi müğənnisi mənəm. Mənim artıq adım var, Faytonçu Nazim. Amma həzin mahnıları daha çox üstünlüyü verirəm. Bilirsiniz ki, mənim repertuarımda həzin və lirik, duyğusal mahnılar çoxdur. O, Ələkbər Tagiyevun mahnıları, Nadir Əzimovun mahnıları, Aygün Səmədzadə, canım istəyirsin, Faiq Sücəddinov, Emin Sabitoğlu. Yəni ki, bu bəstəkarların mahnıları mənim Tofiq Quliyev, Rauf Hacıyev mənim repertuarımda çoxluq təşkil edir.